vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Çox gözəl bir təklifimiz var. Deməli, 3 otaqlı kupcalı. Həyətinə sərbəst maşın girir. Cütdaşla tikilib. Xırdalan şəhərində yerləşir, mərkəzi küçələrin birində yerləşir Xırdalanda. Böyle enli bir küçəsi var. Görürsünüz, çox rahat bir yerdə yerləşir. Məktəbə çox yaxındır. Orta məktəbin yaxınlığında yerləşir bu ev. Deməli, evin həyətinə doğru hərəkət eləyin. Evlə tam yaxından tanış edəcəm sizi. Qiymət münasibdir. Zəhmət olmasa videomuza sonuna qədər baxın. Videonun daxilində bütün məlumatları qeyd edəcəm. Yerdən kürsülü, 3 otaqlı. Deməli, evin paket kupçası var. Super təmir edilib. Buradan evin 4 birbaşına keçməyə belə bir yol gedir. Kupçalıdır. Qiymət deyərəm ki, bugünkü gün bazar qiymətindən aşağı qiymətə satılır. Qiymətində real müştəri əlaqə saxlasın, endirim də ediləcək qiymətində, cüzi endirim olacaq. Yenə qeyd edirəm, bu ev cüt kubiklə tikilib. Xırdalan şəhərində mülkünüzü satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın. Gələn yerindəcə baxağın, satışında sizə yardımcı olarım. Bu evin dəhlizidir. Çox keyfiyyətli təmir olunub. Səliqəli bir evdir həqiqətən də. Deməli, başlayaq qonaq otağından. İri bir qonaq otağı var. Pəncərəsi öz həyətinə baxır. Qeyd etdiyim kimi cütdaşlar tikilib. Baxın, görürsünüz. Kombi sistemi çəkilib. Bütün sayğaclarının hər biri quraşdırılıb. Qiymət 40.000 manatdır. Real müştəriyə endirim etmək olar. Məktəbə yaxındır, marketə yaxındır. Dayanacaqla məsafəsi 300-400 metr olar təxmini. Belə deyək. Kupçalı, üç otaqlı. 40.000 manata təklif olunur. Təkrar videonun sonlarına yaxın evin həyəti ilə bir də tanış edəcəm sizi. Bu evin mətbəxidir. Burada yerləşir bir yataq otağı. Burada lazımı qədər iridir. Alqı-satqımız birbaşa asan xidmətdə aparılacaq. Kupçası alınıb, hazır vəziyyətdə əldədir. Birbaşa alıcının adına aformit ediləcək. Ekranın sağ yuxarı küncündən nömrələr gələcək. Həmin nömrələrlə əlaqə saxlayın, həmin nömrələrə mən cavab verirəm. Evlə bağlı nə sualınız olsa, dolğun məlumat alın. Burada yerləşir digər bir yataq otağı. Burada gördüyünüz kimi normal ölçülərdədir. Ən əsası ev kupçalı evdir və cütdaşla tikilir. Həyətinə də sərbəst avtomobil daxil ola bilir. Sanitar qovşaqlarla tanış edəcəm sizi. Burada aksesuarlar satıcı tərəfindən qoyulacaq. Görürsünüz. Burada yerləşir sanitar qovşaq. Kanalımıza abunə olub, videomuzu bəyənməyi unutmayın.